Var, axtarışlarımız var. İkili ekranlarda şəxslərin şəklini görürsünüz. Bu insanların hər biri axtarılır. Xarici ölkələrdən bizi izləyənlər, xüsusilə də Rusiyadan, Orta Asiyadan bizi izləyənlərdən xahiş edirik ki, bu axtarışların demək olar ki, böyük əksəriyyəti Rusiya, Orta Asiya və Ukraynadan idi. Ukraynadakı vəziyyəti bilirik hal-hazırda necədir, amma bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa, bizə zəng edin, bütün yay boyu, mən xahiş edirəm, biz xarici ölkələrdəki axtarışlarımıza keçək. Hə, deməli, bütün yay boyu bizim həm Xoşqədəm Hidayət Qızı Official, həm Sən Axtarıram TV hesablarımızda, YouTube-da bizə yaza bilərsiniz. Oradan bizim həmən o axtarılan şəxslərlə bağlı hər bir ayrı-ayrı bölümlər yerləşdiriləcəkdir bu axtarışda olan şəxslərlə bağlı. Anonimlik qorunur. Və eyni zamanda WhatsApp nömrələrimizə yaza bilərsiniz, mailimizə yaza bilərsiniz, sosial şəbəkələrdəki hesablarımıza yaza bilərsiniz. Dostlar, biz Azərbaycan daxili yox, Ukrayna, Rusiya, Orta Asiyada gedən axtarışlarımızla bağlı şəkilləri yerləşdirsəniz daha gözəl ola bilər. Mən baxıram, Azərbaycandan olan axtarışları verirsiniz. O cümlədən axtarılan şəxslər də var. Məsələn, belə deyək, Cevdət Yılmaz yazır Türkiyədən, yazır ki, Xoşqədəm xanım 1994-cü ildə Bakıda Azərbaycan Memarlıq və İnşaat Universitetində tələbə idim. Bir xanımla tanış oldum. Adını mənə Kəmalə dedi, piyanoçu olduğunu söylədi. Bir il sonra universitetə gələrkən mənə dedilər ki, sizi bir xanım soruşurdu və qucağında körpəsi vardı. Oxuduğum universitetdə ünvanımı alıb, hətta mənə məktub da yazmışdı Kəmalə. Məktubda səndən bir oğlan uşağı dünyaya gətirmişəm yazırdı. Mən indi həmən xanımı və uşağımı axtarıram. Deməli, Cevdət Yılmaz 94-cü ildə Azərbaycan Memarlıq və İnşaat Universitetində tələbə olur. Həmən vaxtı piyanoçu adı Kəmalə olan gənc bir xanımla tanış olur. Bu taleyini xatırlayanlar və bu ad, Cevdət Yılmaz adı sizə tanış olan kiməsə bəlkə tanışdı və ya Azərbaycan Memarlıq və İnşaat Universitetindən bu adı tanıyan, bilən varsa, xatırlayan varsa 050-501-0147-yə zəng edə bilərlər. Çünki Cevdət Yılmaz öz övladını axtarır. Ülkər bioloji valideynini axtarır. İndi də hal-hazırda studiyamızdadır. 1983-cü il mart ayının 6-sında Bakıda anadan olur. Dediyinə görə 3 aylığında Nizami rayon 2 saylı uşaq körpələr evinə verilir. 8 aylığında Əliyevlər ailəsini övladlığa verilir. Anasının adı Tamilla, atasının adı Baxış dedin, hə? Baxış olur. Ana adı Tamilla, əsil valideynlərinin, bioloji valideynlərinin. Ata adı Baxış olur. Bəlkə sizə tanış gəlir bu ad. Tanış gəlirsə, bizimlə əlaqə saxlayın. Dilavər və Sara Ağamirzə qızları, anasının bibisi Ümidvari Əsmərin kəlbə Allah verdi qızının övladlarını axtarır. Təxminən 100 il əvvəl Əsmər xanım həyat yoldaşı Fərəc bəylə birlikdə İranın Kəleybər əyalətinin Kağbat kəndindən Araz çayını keçərək Azərbaycana gəlir. O vaxtdan onlarla bütün əlaqələr kəsilir. Əsmərin anasının adı Şahbəyim, qardaşlarının adı Xudaverdi və Ağaverdi olur. Deməli, Dilavər və Sara Ağamirzə qızları Təbrizdə yaşayır. Anamız Nərgiz Xudaverdi qızının bibisi Ümidvari Əsmər Kəlbə Allahverdi qızının övladlarını axtarırıq yazır. Axundova Larisa Nadir qızı, qardaşı Axundov Teymur Nadiroğlunu axtarır. Larisa Rusiyadakı qocalar evinin birində yaşayır. İki gözdən əzizə əliləm. Qardaşım Axundov Teymur Nadiroğlunu axtarıram. Onun hazırda 72 yaşı olmalıdır. Teymur əvvəllər Hüseyin Cavid prospektində yaşayırdı. Çox uzun illər öncə mən Rusiyaya köçdüm. Artıq 50 idi ki, qardaşımın taleyindən xəbərsizəm. Axundova Larisa Nadir qızı, qardaşı Axundov Teymur Nadiroğlunu axtarır. Piri və onun övladları axtarılır. Ulu babam Pirini və onun övladlarını axtarıram. Piri babam təxminən 90 il əvvəl oğlanları İbrahim, Əkbər, Şirindil və qızı Güləbətinlə birlikdə Cənubi Azərbaycanın Qaraağac kəndindən Qarabağa köçübdü. O vaxtdan onlarla əlaqələrimiz kəsilib. 90 il əvvəl Piri kişi
Oğlanları İbrahim, Əkbər, Şirindil ve kızı Gülebətinle birlikte Qarabağa köçür. İndi onun övladları, yaxınları aktarılır. Bu adlar tanış gələn Qarabağ bölgəsindən kim varsa bizimlə əlaqə saxlasınlar. Alina isə atası Fərhadı axtarır. Alina yazır ki, çox təəssüf ki, atam haqqında çox az məlumatlarım var. Anam atamın dostu Ağayev Nəcməddinin gül dükanında satıcı işləyirmiş. Dükan Moskvanın, deməli metro yaxınlığında, metrolarının birinə yaxın yerdə yerləşib, Nəcməddin əslən Gəncəli olubdu. Anamın adı Olqadır. Atamla anamın qeyri-rəsmi birlikdəliklərindən mən dünyaya gəlmişəm. Alina atası Fərhadı axtarır. Fərhadın dostu Ağayev Nəcməddinin gül dükanı olubdu Moskvada. Bəlkə də Nəcməddini tanıyanlar var. Varsa lütfən 050-501-0147 nömrəli telefonumuza zəng edə bilərsiniz. Bu axtarışlarla bağlı hər hansı bir məlumatınız varsa 050-501-0147 nömrəli telefonumuza WhatsApp bölümünə yaza bilərsiniz. Sosial şəbəkələrdəki hesablarımız var. YouTube'da 500 minli Xoşqədəm Hidayət Qızı official YouTube səhifəmiz yaza bilərsiniz. Mail sənaxtarram TV-nin YouTube səhifəsində o cümlədən kontakt, sonra Adna Klasnik'də, sənaxtarramın Instagram bölümündə və maillərimizdə görürsünüz. Orada gedir bizim ekranda. Bütün yay boyu çalışırıq və bizimlə əlaqə saxlayın.